Qazaxstanın paytaxtı Nur-Sultan və Almatıda yeni növ koronavirusun yayılması səbəbi ilə karantin tətbiqinə başlanılıb. Koronavirus hadisələrinin sürətlə artmasından sonra virusun digər şəhərlərə yayılmasının qarşısını almaq üçün Nur-Sultan və Almatıda elan edilən karantin rejimi bu gündən etibarən qüvvəyə minib. Belə ki, mağaza və apteklərdən başqa bütün ticarət mərkəzlərinin və bazarların fəaliyyəti dayandırıldığı Nur-Sultan və Almatıda dövlət və özəl qurumların işçilərinin 70 faizi evdən işləyəcəkdir. Karantin prosesini təmin etmək üçün şəhərlərin girişində təhlükə Kəsizlik keçid məntəqələrində istilik kameraları yerləşdirilib. Nursultan qubernatorluğu vətəndaşların daxili şəhər hərəkətlərində heç bir məhdudiyyət olmayacağını ifadə edib, lakin xüsusi ehtiyaclar olmadan evdən çıxmamğa tövsiyə edib. Qeydədəki Qazaxstanda yoluxma hallarının ümumi sayı 37-yə çatıb, xəstələrdən 19-u Nursultandakı xəstəxanalarda, qalanları isə Almatda müalicə olunur.